Müsəlman Birliyi Hərəkatının üzvü Gənc Fəal Abbas Hüseynin Kürdəxan təcridxanasından çıxarıldığı bildirilir. Vurğulanır ki, o Qobustan həbsxanasına aparılmır. Bu barədə onun ailə üzvləri məlumat veriblər. Abbas Hüseyn soruşub ki, məni Qobustana aparırsınız, cavabında deyiblər ki, yox. Bizə başqa mənbə dedi ki, Abbası Tubzona aparıblar deyə ailə üzvləri bildiriblər. Yanvarın 30-da Bakı Ağır Cinayətlər Məhkəməsinin binası qarşısında saxlanılanların hamısının taleyinə aydınlıq gəldiyi bildirilir. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasından məlumat veriblər. Partiyadan bildirildiyinə görə, yanvarın 30-da məhkəmənin önündə ümumilikdə 7 nəfər saxlanıb, onlardan 4 nəfəri sərbəst buraxılıb, amma 3 fəalın yeri açıqlanmayıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasından verilən məlumata görə, həmin 3 şəxsdən biri də buraxılıb, 2 nəfər isə inzibati qaydada həbs edilib. Nəsimi rayon məhkəməsinin qərarı ilə Vüqar Novruzov və İslam İslamzadə 10 sutka inzibati həbs cəzası alıblar. Onlar inzibati xətalar məcəlləsinin 535.1 polisin qanuni əmrinə tabi olmamaq maddəsini pozmaqda təqsirli biliniblər. Milli Şura və Müsavat Partiyasının yanvarın 19-da keçirdiyi mitingə qatılanlara yeni zənglərin olduğu deyilir. Verilən məlumatlara görə yeni zənglər rayondakı məşğulluq mərkəzlərindən edilir. Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Bastainfo.az saytının redaktoru Mustafa Acıbəyli də deyib ki, ona Binəqədi Məşğulluq Mərkəzindən zəng vurulub, işləyib işləmədiyi ilə maraqlanıblar. Mustafa Acıbəylinin dediyinə görə, ondan əvvəlcə yanvarın 19-da keçirilən aksiyada iştirak edib etmədiyini soruşublar. Mən iştirak etdiyimi, gələcəkdə də mitinglərə qatılacağımı bildirdim. Bundan sonra harada işlədiyimi soruşdular. İşləmədiyimi dedim. Ardınca təhsilimi, ixtisasımı, oxuduğum universitetin adını soruşdular. Sosial müavinət alıb almadığımı. İş üçün məşğulluq mərkəzinə müraciət edib etmədiyimi soruşdular. Dedim, uzun illər əvvəl iş üçün müraciət etmişəm, amma heç bir iş təklifi etməyiblər. Mənə qeydiyyata saldıqlarını və araşdırıb bir iş təklif edəcəklərini dedilər. Mustafa Hacıbəyli oxşar zəngin tanıdığı başqa miting iştirakçılarına da edildiyini söylüyor.